Rusiyanın Krasnodar vilayətində dəhşətli hadisə baş verib. BMW X6 markalı avtomobil ticarət mərkəzinin 3-cü mərtəbəsində yerləşən dayanacaqdan yüksək sürətlə hərəkət edərkən birbaşa avtomobil yoluna düşüb. Nəticədə maşında olan sürücü qadın və uşaq həyatını itirib. Avtomobili idarə edən şəxsin 37 yaşlı erməni əsilli Rusiya vətəndaşı Rafael Arakelyan olduğu bildirilib. Maşında ölən digər iki sərnişin 37 yaşlı Yekaterina və onun 12 yaşlı oğlu Dima olub. Qadının həyat yoldaşı Aleksey izahatında bildirib ki, hadisədən 2 gün öncə həyat yoldaşının ona xəyanət etdiyini öyrənib. Belə ki, 10 ildir evli olan qadın ailə dostları olan Rafaeldən 4 aylıq hamilə olub. Aleksey və Yekaterina onunla 3 il əvvəl tanış olublar və qadın ərinə Rafaellə xəyanət etməyə başlayıb. Qəzadan 2 gün əvvəl Aleksey, Rafael və Yekaterina arasında insident yaşanıb. Aleksey həyat yoldaşının 3 ildir Rafaellə münasibətdə olduğunu və uşağın ondan olmadığını öyrənib. Danışıqlardan sonra Aleksey onları tərk edib, bununla belə heç bir şikayəti olmayıb və boşanma haqqında da danışmayıb. Aleksey'in sözlərinə görə Rafael tez özündən çıxan və emosional adam olub. Əvvəllər narkotiklə bağlı problem yaşayıb. Ərin versiyasına görə Rafael münaqişə zamanı qəsdən onun həyat yoldaşını, oğlunu və özünü öldürüb. Hazırda müstəntiqlər məhz bu ehtimalları araşdırırlar. Avtomobilin sürücüsü hətta əyləci basmağa belə cəhd etməyib.